Türkiye 25 dekabr tarixində kütləvi vaksinasiya üçün hazır olacaq. Big Az xəbər verir ki, Çindən gətirilən 10 milyon COVID-19 peyvəndi cüt şəkildə 5 milyon insana köçürüləcək. Peyvəndlənən insanlara nəzarət və müşahidə üçün rəqəmsal şəbəkə qurulacaq. Qeyd edək ki, Çin istehsalı olan peyvənd 60 yaşdan yuxarı şəxslərə 21 və ya 30, gənc yaşa isə 14 gün fasilə ilə vurulur. Peyvəndin effektivliyi 6-8 aydır.